Ukraynanın taxılla dolu ilk gəmiləri qarşıdakı iki həftə ərzində yola çıxa bilər. Türkiyə Prezidentinin mətbuat katibi İbrahim Kalın bəyan edib ki, hər şey tərəflərin bu məsələyə necə hazırlaşmasından asılıdır. Onun sözlərinə görə tərəflər öhdəliklərinə əməl etsə, bu ilin sonuna qədər 50 milyon ton taxıl Qara dənizdən dünya bazarlarına daşınacaq. Hələlik isə Ukraynada hərbi əməliyyatlar davam edir. Ukrayna Silahlı Qüvvələrinin məlumatına görə, Rusiya ordusu başladığı əməliyyatlar zamanı 40.270 nəfərini itirib. Onlardan 200-ü son 24 saat ərzində devam eden şiddetli döyüşler zamanı öldürülüb. Bu arada məlum olub ki, Ukrayna ordusu Nikolayevde Rusiya hərbçilərinə qarşı geniş miqyaslı əks-hücum əməliyyatına hazırlaşır. Bu barədə məlumat veren Nikolayev meri Vitali Kim bildirib ki, Rusiya qoşunları əks-hücum əməliyyatlarının qarşısını almaq üçün şəhərin mülki infrastruktur obyektlərini hədəf alır.